Azərbaycan xalqı bu hakimiyyəti seçmir. Və hakimiyyət də bunu çox gözəl bilir. Hakimiyyət heç xalqa da arxalanmır. Hakimiyyət ömrünü uzatmaq üçün hüquq mühafizə orqanlarına arxalanır. Bu fikirlərlə Kanal 13-ün canlı yayımında Milli Şuranın üzvü Kənd Təsərrüfatı üzrə ekspert Vahid Məhərrəmli çıxış edib. Ekspert büdcədə yetəri qədər pulun olmasına baxmayaraq, hakimiyyətin müxtəlif bəhanələrlə uşaq pulunu verməkdən imtina etdiyini bildirib. Əvəzində isə hüquq mühafizə orqanlarının, prokurorluq orqanlarının, məhkəmə sistemində çalışanların əmək haqlarını hər il artırırlar deyə Vahid Məhərrəmli əlavə edib. Hakimiyyətin argumenti əsassızdır. Ölkədə hakimiyyət özü dəfələrlə deyib ki, kifayət qədər neft fondunda maliyyə resursu var. Və mən səsləndirdim o rəqəmi ki, bugünə 53 milyard dollar neft fondunda ehtiyat var. Bu 90 milyard manata qədər vəsait deməkdir. Bu da imkan verir ki, ölkədə uşaq pulunu verilsin və digər sosial müavinətlər dəyək artırılsın. Hökumət, bilsiniz, birincisi Azərbaycanda hakimiyyət xalq tərəfindən formalaşmır. Bildiyiniz kimi, həm prezident seçkisində, həm deyək ki, Milli Məclisə seçkidə saxtakarlığa yol verildi və demək olar ki, xalq seçmədi. Və onu da deyim ki, Azərbaycan xalqı öz ehtirazını nə ilə bildirir? Məhz seçkiyə getməməklə bildirir. Azərbaycan xalqı bu hakimiyyəti seçmir. Və hakimiyyət də bunu çox gözəl bilir. Hakimiyyət heç xalqa da arxalanmır. Bir müddət əvvəl vəziyyət gərginləşəndə 2019-cu ildə 19 yanvarda, yəqin xatırlayırsınız, meydanda nərazi deyək ki, əhalinin sayı artanda hakimiyyət ondan sonra dərhal reaksiya edir. Reaksiyası nədən ibarət oldu? Deməli, rayonlara gedib əhali ilə görüşmək, onlardan məktub toplamaq, onların fikrini öyrənmək, onlardan məktub əldə etmək və sonra Bakı şəhərinə şikayətə gələn adamların qarşısında hətta diz çökürdülər. Yəqin xatırlayırsınız, kifayət qədər fotolar paylaşmışdı. Nəyə görə? Ona görə ki, onlar başa düşdü ki, artıq əhali öz ehtirazını deməli, meydanlarda bildirməyə hazırdır. Bu, onların hakimiyyəti üçün çox ciddi təhlükə yaratmışdır. Və o ildə, həmin ildə, 2019-cu ilin sonuna kimi 3 milyard manatdan çox, deməli, hökumət əlavə vəsait xərclənə oldu. Əmək haqlarını artırdı, ondan sonra pensiyaları artırdı. Məhz o qorxu nəticəsi. İndi bunlar elə düşünür ki, deyək ki, bu pandemiyadan istifadə edirlər, onu da deyim ki, və polisi gücləndiriblər, gücləndirilmiş iş rejimində demək olar ki, uzun müddətdir polislər fəaliyyət göstərir və onların əmək haqqını artırırlar. Baxın, hər dəfə büdcədə biz nə görürük? Deməli, hüquq mühafizə orqanların əmək haqqının artırılması. Deməli, polislərin, məhkəmə orqanlarında çalışan məmurların, prokuratura orqanlarında çalışan məmurların, yəni İndiki hakimiyyət özünün ömrünü hakimiyyətdə uzatmaq üçün hüquq mühafizə orqanlarından deməli necə deyim onlara arxalanır. Ona görə də onların əmək haqqını artırmaqda daha çox maraqlıdır və onların bilirsiniz hakimiyyət dubinka ilə hesab edir ki, əhalini sakitləşdirmək olar. Əhalinin deyək ki, etirazının qarşısını almaq olar. O yolu seçib. Ona görə də deyək ki, uşaq pulu verməkdə, ondan sonra digər sosial ödəmələrin artırmaqda bir o qədər maraqlı deyil. Və bu vəsaiti onlar yığıb ona saxlayır ki, məsəl üçün, neftin qiyməti düşə bilər və digər sahələrdən də ölkə gəlir, gəlmir və digər sahələr də problemlidir, dotasiyadan əmələ gəlir. Bildiyimiz kimi kənd təsərrüfatına böyük həcmdə dotasiya ayrılır və kənd təsərrüfatında geriləmələr getdikcə daha da dərinləşir. Yəni, başa düşür ki, hökumət xərci artır və işi bacarmır və hakimiyyətdə də ömrünü uzatmaq lazımdır. Bunun üçün nə lazımdır? Pul lazımdır. Maliyyə resursu lazımdır.
Və bugün o 90 milyard manat ki, dövlət neft fonduna yığılıb, o ehtiyatı saxlamaq fikrindədir. Onu əhali ilə bölüşmək istəmir.